Davam edirik. Əməkdaş jurnalist, həmyerlimiz Mikhail Qusman Astavi Xəbərə xüsusi müsahibə verib. Müsahibəsində Qusman müxtəlif mövzularda suallarımıza cavablandırıb və bir sıra maraqlı məqamlara da toxunub. Mikhail Salomonoviç, salamlayırıq sizi, hoş gəlmişsiniz. Təklif edirəm keçək suallara. Azərbaycana çox xoş münasibəti olan insanlardansınız. Sevginin mahiyyətində nə dayanır? Və eyni zamanda hansı nüanslara görə bəzən Azərbaycana qısqanclıqla yanaşılır? Əvvəlcə onu demək istəyirəm ki, mən nəinki Azərbaycana xoş münasibət bəsləyirəm. Azərbaycan mənim vətənimdir. Həyatımın bir dəqiqəsini, bir saniyəsini belə bu ölkəyə və burada baş verən hadisələrə aid olmamağım haqqında düşünməmişəm. Bəli, mən artıq 30 ildir vətənimdən kənarda Moskvada yaşayıram. Orada TASS agentliyində işləyirəm. Bu mənim həyatımda vacib bir hissədir. Lakin mən həmişə hesab etmişəm, edirəm və edəcəm ki, insan hər zaman doğulduğu torpağa, böyüdüyü həmin cəmiyyətə sadiq olmalıdır. Ona görə də mən özümün nə doğma Azərbaycan torpağından, nə doğma Bakımdan, nə də Azərbaycan xalqının başına gələn hadisələrdən ayırmıram. Nə keçmişdə, nə də indi. Bu, mənim Rusiya, Moskva və işlədiyim agentlik qarşısında məsuliyyətimi azaltmır. Mən heç vaxt böyük və ya kiçik vətən anlayışlarını qəbul etməmişəm. Hər insanın bir vətəni olur. Onun dünyaya göz açdığı, ilk dəfə ana dediyi yer. Ona görə də mənim vətənim Bakıdır. Liderin ürəyi adlanan sonuncu filminiz Azərbaycanda ciddi müzakirə mövzusudur. Təbii ki, sözün yaxşı mənasında. Heydər Əliyevin SSRİ dönəmindəki daha hansı xidmətləri haqda məlumatlısınız? Mən hər zaman demişəm və deyəcəm, Heydər Əliyev nəinki Azərbaycanın lideri idi, o dünya miqyasında bir lideri idi. Onun kimi siyasətçilər dünya tarixində çox azdır. Düşünürəm ki, biz və bizdən öncəki nəsil onun vəfatından 20 il keçməsinə baxmayaraq hələ də onun siyasi və insani irsini tam öyrənməmişik. Hesab edirəm ki, onun ölkəsi üçün kəsb etdiyi rolunun analitik tədqiqinin mahiyyətini daha dərindən araşdırmaq lazımdır. O, SSRİ-nin rəhbər üzvlərindən biri olaraq da böyük əhəmiyyətə malik siyasətçidir. O, bugün də milyonların diqqətini öz siyasi irsindən üzərində cəmləşdirməyə bacaran biridir. Cari il onun 100 illik yubileyi Azərbaycan tarixindəki böyük imzası olan şəxsiyyətin miqyasını daha dərindən araşdırmaq üçün gözəl fürsətdir. Fantastiki po svojej roli v istoriya Azərbaycana liçnosti. Çoxları sizi sənət adamı kimi qəbul edir. Lakin yaradıcılığınız onu deməyə əsas verir ki, siz həm də siyasətçisiniz. Hansı daha maraqlıdır və ya fərqləri nədir? Bəlkə də mədəniyyət sahəsində gördüyünüz işlər sizin fəaliyyətinizi daha aydın ortaya qoyur. Sizə bu zamana qədər insanlarda həm də ideoloq təəssüratı yaratdığınızı deyən olub? Öncəliklə, mən özümü siyasətçi hesab etmirəm. Mən jurnalistika fəaliyyəti ilə məşğulam. Mən daha çox informasiyaçıyam. 25 ildir işlədiyim TASS informasiya agentliyində rəhbər vəzifədə çalışıram. Buna baxmayaraq, bir sıra yaradıcı layihələrim də var. Telelayihələr, sənədli filmlər və s. Bunlar daha çox mənim işimdən başqa, həm də öz təşəbbüslərimdir. Lakin mənim informasiya fəaliyyətim də, telefilmlərim də dünyada, Rusiyada və Azərbaycanda gedən proseslərlə bağlı olduğundan, yəqin ki, bir növ ideologiya adlandırıla bilər. Bu məqsədsiz ideoloji iş olsa da, bizim sizinlə gördüyümüz iş ideologiya ilə sıx bağlıdır. Çünki zanimayımsa, nipasəsini imeyət ətnaşəniyə ideologiya. Vot isə. Prosesləri kənardan müşahidə edən bir şəxs kimi, sizcə, Prezident İlham Əliyevin Qarabağda qələbəsi Cənubi Qafqazda regional və geosiyasi aspektdə nəyi ifadə edir? В региональном и геополитическом аспектах. Вы знаете, я все время мысленно возвращаюсь к словам клятвы. Mən İlham Əliyevin 31 oktyabr 2003-cü ildə prezident andı zamanı dediyi sözlərini yaxşı xatırlayıram. Həmin gün o xalqı qarşısında işğal altında qalan torpaqları azad edəcəyinə and içdi. Azərbaycan xalqına ədalət, ləyaqət və qalib xalq hissini qaytarmaq, eləcə də həmin ərazilərdə Azərbaycan bayrağının dalğalanması üçün lazım olan hər şeyi edəcəyini demişdi. Xankəndindəki hərbi paradda Azərbaycan bayrağını qürurla yüksəldəndə Prezident İlham Əliyev Ali Baş Komandan kimi parad iştirakçılarına, hətta mən deyərdim bütün dünyaya üst tutaraq faktiki olaraq andını yerinə yetirdiyini bəyan etdi. Həm xalqına, həm də atası ümumili lider Heydər Əliyevə verdiyi andı tutaraq Azərbaycanın milli bayrağını Qarabağ üzərində əbədi dalğalandırır.
Карабахским регионом навсегда.